Hiç hanımınıza karşı yanlışınız olup hayatta? Yanlış hareket. Yanlış attım hareket bilmiyorum. Olup. Bağışlayıp sizi. Ha, bağışlayıp ama bir ümmetlə mənim özümdə də bir ürəyi sındırandan sonra onu təzədən yapıştırırsan ama çat görürüm. Ama da indi xatirlər xatirinə biz artıq 51 ildir bir yerdə. 51 il. Yani olub elə şeylər. Sonra peşman olub, o da olub, mən də olub, o da mən nədəsə təqsirləndirib. Sonra görüb ki haksızdır. Mən də olub, belə şeylər olub. Rəsim əlim. Amma yola vermişik də. Nə yaxşı ki güclü olmuşsunuz ikiniz də.